Yeni Azərbaycan Partiyasının mərkəzi aparatında partiyanın Veteranlar Şurasının üzvü Profesör Şahlar Əsgərovun 80 illik yubileyi münasibəti ilə görüş keçirilib. Yeni Azərbaycan Partiyası sədrinin müavini, mərkəzi aparatın rəhbəri Tahir Budağov yubiliyarı doğum günü münasibəti ilə təbrik edərək ona möhkəm can sağlığı, elmi, pedagoji və ictimai siyasi fəaliyyətində yeni-yeni uğurlar arzulayıb. Bildirib ki, təhsilimizin inkişafında xüsusi xidmətləri olan gənc nəslin təlim tərbiyəsinin formalaşmasında özünə məxsus dəsti xətti ilə seçilən görkəmli ziyalı və dəyərli alimimiz olaraq Şahlar Əsgərov uzun illərdir ki, Azərbaycan elminin tərəqqisinə samballı töhfələr verir. Ölkəmizin ictimai-siyasi həyatında fəal iştirak edir. Tahir Budağov qeyd edib ki, Şahlar Əsgərovun Azərbaycanın ictimai-siyasi həyatında fəal mövqeyi də danılmazdı. Belə ki, o, xalqımızın, dövlətimizin müqəddəratının həll olunduğu bir dövrdə Ulu Öndər Heydər Əliyevə tarixi müraciət edən 91 ziyalımızdan biridir. Şahlar Əsgərov həmçinin ümumili lider Heydər Əliyevin qurucusu olduğu Yeni Azərbaycan Partiyasının təşkilatlanma prosesində fəallıq göstərib. Bir ziyalı kimi üzərinə düşən vəzifələri hər zaman layiqincə yerinə yetirib. Uzun müddət Yeni Azərbaycan Partiyası Siyasi Şurasının və İdarə Heyətinin üzvü, Milli Məclisin deputatı, Parlamentin Elm və Təhsil Məsələləri Daimi Komissiyasının sədri kimi uğurlu fəaliyyət göstərib. Hazırda isə Yeni Azərbaycan Partiyası Veteranlar Şurasının üzvü olaraq partiyamızın həyatında yaxından iştirak edir. Qeyd olunub ki, Şahlar Əsgərovun çox şaxəli və zəngin fəaliyyəti dövlətimiz tərəfindən daim yüksək qiymətləndirilib. 1999-cu ildə Şöhrət Ordeninə, 2001-ci ildə Əməkdar Elm Xadimi fəxri adına layiq görülüb. Yubiliyarı doğum günü münasibəti ilə təbrik edən Yeni Azərbaycan Partiyası Veteranlar Şurasının sədri, partiyanın idarə heyətinin üzvü Arif Rəhimzadə, Profesor Şahlar Əsgərova hər zaman öz sözü və dəyişməz mövqeyi olan vətəndaş kimi xarakterizə edib. Yeni Azərbaycan Partiyasının mərkəzi aparatı tərəfindən göstərilən diqqətə və ünvanına deyilən xoş sözlərə görə təşəkkürünü bildirən Profesör Şahlar Əsgərov, partiyanın 7-ci qurultayında ona göstərilən yüksək etimada görə Azərbaycan Respublikasının Prezidenti, Yeni Azərbaycan Partiyasının sədri Cənab İlham Əliyevə dərin minnətdarlığını ifadə edib. Bundan sonra da üzərinə düşən vəzifələri layiqincə yerinə yetirmək üçün səy və bacarığını əsirgəməyəcəyini bildirib.